Salam hörmətli kanal 13 izləyiciləri. Mənim bugünkü şikayətimin əsasını Azərbaycan Respublikası Prezidentinin fərmanlarının, sərəncamlarının və xüsusilə də şifahi tapşırıq və əmrlərinin Azərbaycan Respublikası məhkəmə hüquq sistemi tərəfindən, məhkəmə hüquq sisteminin hakimləri tərəfindən sayılmaması, bir mundar kağız parçası hesab edilməsi, ayaq altına atılması, Azərbaycan Respublikası Prezidentinin təhqir edilməsi və nüfuzuna xələl gətirilməsi üçün atılan addımlarından ibarətdir. Belə ki, mən əvvəlcə Azərbaycan Respublikası məhkəmə hüquq sistemində çalışan hakimlər barəsində məlumat vermək istəyirəm ki, Sabunçu rayon məhkəməsinin hakimi Anar Rızayev və Bakı Apellyasiya məhkəməsinin hakimi İlham Kərimlinin hərəkətləri mənə imkan verir ki, onların hərəkətləri barəsində mən bu sözlərlə ifadə edeyim. Belə ki, mən əvvəlcə sizə keçən verilişdə geniş barəsində danışdığım problemimi xatırlatmaq istəyirəm. Daha sonra isə bu məhkəmə hakimlərinin necə məhkəmə aparması, məhkəmə iclaslarının necə keçirilməsi və vətəndaşların hüquqlarını necə tapdalaması, Azərbaycan Respublikası Prezidentinin sərəncamlarını necə ayaq altına alması barəsində geniş məlumat verəcəm. Keçən verilişdə də mən 9 nömrəli notarial kontorun rəisi Sadqov Rəşadət Zülfüqaroğlu və polis işçisi Əhmədov Mehman Cəlaloğlu və onların oğlu Əhmədov İlkin Mehman oğlunun birləşərək qanunsuz fəaliyyətlə, qanunsuz makler fəaliyyəti ilə məşğul olması barəsində və ərazidəki torpaqları qanunsuz olaraq mənimsəyib satması barəsində məlumat vermişdim. Onu da əlavə etmişdim ki, 9 nömrəli notarial kontorun rəisi və polis işçisi birləşərək bizi evimizdən çıxarmaqla ərazidəki torpaq sahələrinə bizim həyətyanı sahəmizdə qatmaq niyyəti güdürlər. Belə ki, onlar bu niyyətlərinə çatmaq məqsədi ilə Azərbaycan Respublikası Əmlak Komitəsi və Əmlak Komitəsi yanında rejestr xidməti ilə cinayət əlaqəsinə girərək gördüyünüz fin konstruksiyalı taxta evi bütövlüklə həm xarici və daxili divarları, həm də digər bütün qapı, pəncərə və s. konstruksiyalı taxtadan ibarət olan evi daş və beton ev kimi göstərərək saxta sənəd tərtib etmişlər. Beləliklə, Sabunçu rayon məhkəməsində əvvəlcə qarşı tərəf iddia ərizəsi ilə müraciət etmişdir. Onu da qeyd edim ki, 9 nömrəli notarial kontorun rəisi bu saxta sənədi nümayiş elətdirmək istəyirəm sizə. Bu çıxarışı Əmlak Komitəsi ilə cinayət əlaqəsində girərək əldə etmiş və məhkəməyə bununla vasitəsilə müraciət etmişdir. Bu çıxarışı öz adına yox, bacısı oğlu Əhmədov İlkin Mehmanın adına tərtib etdirmişdir. Bundan sonra məhkəmədə Sabunçu rayon məhkəməsi Anar Rızayevin icraatında olan işə iddia ərizəsi ilə müraciət edən Əhmədov İlkin bildirir ki, güya bu şəxslər 2015-ci ildə bu biz yaşadığımız ərazini almışlar və bu zaman biz orada yaşamırdıq, burada heç kim olmayıb, onlar boş əmlak kompleksini alıblar və daha sonra 2016-cı ildə ikinci dəfə öz ərazilərinə baxış keçirərkən bizim buranı zəbt etdiyimizi aşkar ediblər və bununla bağlı məhkəməyə müraciət ediblər 2017-ci ilin noyabr ayında. Bu, tamamilə böhtandır və yalandan ibarətdir. Onu bir də əlavə eləmək istəyirəm ki, biz Atam Xəlilov Mehman Əlioğlu ailəsi ilə birlikdə 1996-cı ildən bu ərazidə, bu evdə yaşayır və o qanunsuz icazəsiz olaraq buranı zəbt etməmişdir. Həmin dövrdə burada mövcud olan zavodun rəhbərliyi, dövlət rəhbərliyi tərəfindən ona bu yaşayış yeri verilmişdir. Bu iddia, saxta iddianın əsassızlığı mənə rahatlıq verirdi ki, Azərbaycan hüquq sisteminin hakimləri çox rahatlıqla bu iddianı rədd eləyəcəklər və bir neçə iclasdan sonra artıq bu iddianın əsassız olması ortaya çıxacaq. Belə ki, bunu sübut eləyən əlində kifayət qədər sənədlərdə mövcuddur. Buna baxmayaraq, Anar Rızayev çox ədalətsiz, qeyri-bərabər bir şəraitdə məhkəmə prosesi aparmışdır. Mən əvvəlcə sizi tanış etmək istəyirəm məhkəməyə təqdim etdiyim sənədlərlə. Məhkəməyə 12 avqust 2017-ci il tarixli cinayət işinin başlanması altında rədd qərarını təqdim etmək istəyirəm. Belə ki, Sabunçu rayon polis idarəsinin işçiləri, onlar qarşı tərəfin şikayəti əsasında cinayət işinin başlanması üçün əməliyyat tədbirləri həyata keçirmiş və onlar aşkar etmişlər ki, Atam Xəlilov Mehman Əlioğlu bu ərazini zəbt etməmiş, 2016-cı ildə deyil, 1996-cı ildən bugünə qədər burada fasiləsiz olaraq yaşayır. Bu sənədi məhkəmə hakimə təqdim etməyimə baxmayaraq, hakim bizim zəbt vaxtını üzərində dayanmağa daha çox üstünlük verir. Nəinki Sabunçu rayon polis idarəsinin verdiyi arayışa, rədd qərarına əsaslanmalı. Daha sonra isə yerli Ramana qəsəbəsi üzrə nümayəndəliyi, icra hakimiyyətinin yerli nümayəndəliyi eyni zamanda arayış
təqdim etmişdir və həmin arayışda göstərilir ki, biz qeydiyyatsız olaraq 1996-cı ildən Atam Xəlilov Mehman ailəsi ilə birlikdə, iki oğlu, bir qızı və yoldaşı ilə birlikdə bu ərazidə məskunlaşmışdır və yaşayır. Daha sonra bu sübutlar da kifayət etmədikdən sonra 1996-cı ildən bu günə qədər burada ərazidə bizimlə yaşayan qonşular bir araya toplanaraq bizə qarşı olan haqsızlığın qarşısını almaq məqsədi ilə akt tərtib etmiş və həmin aktı imzalamışlar və burada 13 nəfər qonşu 1996-cı ildən burada yaşayan qonşular imza etmiş və həmin şəxslər təsdiq edirlər və məhkəmədə şahidlik etməyə hazırdılar ki, biz həqiqətən də 1996-dan burada yaşayırıq və buranı zəbt etməmişik. Bununla yanaşı, eyni zamanda bizim qaz, işıq və su sayğaclarımız mövcuddur ki, həmin sayğacların da müqavilələrini mən sizə təqdim edirəm. Həmin müqavilələrdə görünür ki, həmin müqavilələrdən görünür ki, bizim su və işıq, qaz sayğaclarımız onların buranı alması tarixindən öncəyə, yəni onlar əgər buranı 2015-ci ildə qanuni şəkildə belə almış olsaydılar, biz 2014-dən, 2009-dan, yəni məsələn, işıq müqaviləsi 2009-cu ilə aiddir. Bəs belə çıxır ki, eyni zamanda bu şəxslər Azərbaycan Respublikasının digər qurumlarını, işıq idarəsini, su idarəsini, qaz idarəsini cinayətkar fəaliyyətlə ittiham edirlər. Onlara köhnə tarixə saxta sənəd verməklə ittiham edirlər. Çünki bunların əldə etdiyi sənəddən öncə artıq bizim su, işıq və qaz sayğaclarımız mövcud idisə, biz necə 2016-cı ildə buranı zəbt edə bilərdik. Bu da kifayət etmir. Bundan əlavə kifayət qədər qəbzlər mövcuddur ki, həmin 96-cı ildən bu yana qədər bütün kommunal ödənişləri etmişik və onunla bağlı qəbzlər mövcuddur. Bu qəbzlərlə yanaşı yenə də onların buranı əldə etməsi iddia etdikləri tarixdən əvvələ aid əmlak və torpaq vergisi illər boyu əmlak və yaşadığımız evə görə torpaq vergisi ödəmişik ki, həmin vergilərin də qəbzləri mövcuddur. İddianın ikinci hissəsi isə qeyd etdiyim kimi RX seriyalı 0631451 nömrəli Əmlak Komitəsinin verdiyi qondarma çıxarışla bağlıdır. Belə ki, çıxarışa texniki pasport əlavə edilmişdir ki, bu ərazinin və tikillərin texniki pasportu. Bu texniki pasport məhkəmədə təyin olunan ekspertiza nəticəsində saxtalığı bir daha ortaya çıxmışdır və eyni zamanda onu bildirmək istəyirəm ki, məhkəmə ekspertiza sistemi Azərbaycan Respublikası Əmlak Komitəsinin verdiyi arayışa əsasən qərar qəbul etmişdir və rəy vermişdir. Ekspertin rəyinə əsasən ekspertiza rəyində göstərilir ki, Atam Xəlilov Mehman Əlioğlunun məskunlaşdığı ev fin konstruksiyalı taxta evdir və bu ev daş kürsü üzərində yerləşir. Lakin bu texniki pasportda göstərilir ki, bunların əlində olan, bunların bunlara hüquq verən taxta konstruksiyalı bir ev mövcud deyildir. Bunlar daş və betondan ibarət olan bir evə malikdirlər və bu ev bizim yaşadığımız evə bu texniki pasport heç cür aid edilə bilməz. Buna baxmayaraq məhkəmə hüquq sistemi hakim Anar Rızayev ekspertin rəyinə əsaslanmaqdan yayınmış və naməlum səbəblərdən öz şəxsi mənafeyi naminə digər sənədlərə istinad etməyə üstünlük vermişdir. Yəni, telefon zənglərinə, qarşı tərəfin and-amanına, verdiyi rüşvətə və s.